elan iken arzuları cidden oğul bilmeliydi. Cemi şehid analarının dilinden inşallah sözleri deyirəm. Ama elə bilirəm bura gələn nə qədər analar var. Hamısı bu şəhidlərimizə anadır. Hamısı şəhidlərimizə bacıdır. Ananın ciddən oğul arzuların bilməli. Bəzisi ağlamalı, bəziləri gülməlidir. Nə biləydim ki balam bu yaşında nazımı gündə çəkərdim, o da bir günlər idi. Bilmədim Allah, bilmədim. Getdi gün yerdən oğul, gec qayıdardım gecələr. Hər yerdə belədir, atalar məhəbbətin gizdin saxlayanlar, amma analar elə ki oğul evdən gec gələndə narahat olardı, gecəni yatmazdı. Şəhid anaları indi də belədir, gecə olar, gündüz olar, fərq eləməz, gözləri qalanlar qapıda. Getdi gün yerdən oğul, gec qayıdardın gecələr. Anan ölərdi, dirilərdi, o da bir günlər idi. Nə qədər Rozaxan olsa, nə qədər aydın gəlsə başqaları, nələr sözlər oxusa, and olsun Allaha, şəhid anasının sözünün yerin verməz. Elə şəhid anası gəlib üzün qoyar qəbrə, elə bir söz deyər, anasını tək qoyan balam layla. Var yadında bir yaşında ayaq açdın yerdir. Ayağın altın süpürərdi, o da bir günlərdi. Sən deyərdin mənə öz dərdimi, mən də sənə can deyib can eşidərdim. O da bir günlər idi, can deyib can eşidərdi. Ona bir günlər idi, oğul. Hər ana, hər şəhid anasının nigaran halı var. Ürəyində bir sözü var, inşallah onu ilə tamam edeyim. Allah heç bir anıya oğul dağı göstərməsin. Allah heç anıya belə müsibət göstərməsin. Amma əgər ana istəyərdi, eybi yox, oğlum əgər dünyadan gedəydisə, kaş dizimdə olaydı, kaş qucağımda olaydı. Sən yıxılanda oğul ağlamadım mən. O halda başın üstə ciyər dağlamadım mən. Xəcalətəm bala yaralarımı bağlamadım mən. Xəcalətəm bala yaralarımı bağlamadım mən. Amma cəmi şəhid balalarının dilindən bura qədər analar əvəzindən oxudum, indi şəhidlərin əvəzindən. Mən yıxılanda dərdimin dəvası gəldi. Düzdür, mən bilmirəm. Şəhidlərimiz o anda anaları yadına düşdü, ya balaları, ya
sevdiler var idi ya nişanlıları. Ama buna yerim var. Bilmedim bilmedik. Anam ben yıkılanda derdimin devası geldi. Gözüme kan dolanda gözümün ziyası geldi.